Fevralın 20-sində sosial şəbəkələrdə 156 nömrəli məktəbin şagirdlərinin sinif yoldaşlarının zorakılığa məruz qoyduğunu əks etdirən görüntülər yayılıb. RTV xəbər verir ki, kadrlarda məktəbin şagirdi olduğu bildirilən Rzaquliyeva Dilara Rzaqızının məktəb yoldaşına qarşı etdiyi qeyri-etik və zorakılıq hərəkətləri əks olunub. Hadisə baş verdikdən dərhal sonra Daxili İşlər Nazirliyi də məsələ ilə bağlı açıqlama yayıb. Qurumun mətbuat xidmətinin rəisi polis polkovnik leytenantı Elşad Hacıyev ilkin olaraq bildirib ki, məsələ nəzarətə götürülüb və araşdırma gedir. İş üzrə ekspertiza təyin olunub. Araşdırmanın nəticəsindən asılı olaraq müvafiq tədbirlərin görülməsi təmin olunacaq. Günün sonuna yaxın Daxili İşlər Nazirliyindən növbəti açıqlama gəlib. Elşad Hacıyev qeyd edib ki, həmin hərəkətlərdə xuliqanlıq cinayətinin tərkib əlamətləri olduğuna görə fakt üzrə cinayət işi qaldırılıb. İstintaqın yekun nəticəsini öyrənmək üçün Daxili İşlər Nazirliyi ilə əlaqə saxladı. Mətbuat xidmətinin əməkdaşı polis baş leytenantı Nurlan Əliyev açıqlamasında bildirdi ki, ictimaiyyət davam etdirilən araşdırmaların nəticəsi barədə məlumatlandırılacaq.